Rusya Prezidenti Vladimir Putin Soçi'de keçirilən üç tərəfli görüşdən sonra jurnalistlərin suallarını cavablandırıb. O bildirib ki, Ermənistanla Azərbaycan arasında gələcək sülh müqaviləsi yalnız qarşılıqlı kompromis nəticəsində əldə olunacaq. Rusya Prezidenti bəyan edib ki, Ermənistanla Azərbaycan arasında sərhədin delimitasiyası və demarkasiyası üçün ilkin şərtlər müəyyənləşdirilib. Rusya Ermənistanla Azərbaycan arasında vəziyyətin canlanmasına yönəlmiş istənilən səyləri dəstəkləyir. Rusya iki ölkə arasında sərhədin demarkasiyası məsələsini həll etmək üçün Sovet Baş Qərargahının ən dəqiq xəritələrini təqdim etməyə hazırdır deyə Putin bəyan edib. O əlavə edib ki, sülh məramlı kontingentin taleyi Ermənistanla Azərbaycan arasında sərhədin demarkasiyasına dair razılaşma üzərində işin necə getməsindən asılı olacaq.